Heydər Əliyev mənim həyatımda, mənim keçmişim, bugünüm və gələcəyimdir. 21 yaşında Heydər Əliyev ilk dəfə mənimlə iş başında görüşdü və elə o mənimlə onun ilk görüşü də mənim sanki həyatıma, gələcəyimə üç şəxsi bir mühürünü vurdu. Bir dəfə pambıq yığımı vaxtı bilirdim ki, Heydər Əliyev mənimlə bu səfərində də görüşəcək. Maşının pambı yığırdım sahədə. Biz gözləyirdik onun gəlişini. Sahənin ortasında maşınım qırıldı. Mən maşını düzəldəndə mənim əllərim tozlu oldu, mazutlu oldu. Üzüm gözüm tozdu. Maşın karvanı gəldi, dayandı. Yəni ki, ulu öndərimizin başında olan qonaqlarla bir yerdə sahənin kənarında gəlib dayandı. Mən də maşınla pamı yığa-yığa gəlib sahənin kənarında dayandım. Düşüb cəmaatla bir yerdə o başladı hamı ilə görüşməyə. Mən biraz kənarda durdum. Məni görən kimi dedi ki, niyə kənarda durmuşsan, niyə yaxın gəlmirsən? Mən əllərimi arxamda gizlədim ki, əllərim mazutdur. O özü mənə yaxınlaşdı. Doğrusu, çəkdi mənim o əllərimi, o mazutlu əllərimi əllərinə sürtdü ki, sən bu əllərdən niyə utanırsan? Dedi, bu əllərin çörəyidi biz yeyirik. Bu zəhmətin müqabilində biz nə etmişiksə edirik. Sizi kimi insanların dediyi sayəsində biz tanınırıq. Bilirsiniz, onun bu səmimiyyəti, onun bu görüşü ətrafdakı insanlara da xoş təsir elədi. Xüsusilə bizim rayon onu daha çox sevirdi. Rayon cəmaatı, bizim zəhmətkeş rayon cəmaatımız onu çox sevirdi. Bərdəlilər onu çox sevirdilər. O da bərdəliləri sevirdi həmişə. Öz çıxışlarında, öz söhbətlərində həmişə bərdəlilərə xüsusi hürməti olduğunu qeyd edirdi. Adi deputat kimi fəaliyyətini davam etdirdi. Onunla mən yanaşı otururdum Milli Məclisdə. O qədər səmimi söhbətlər edirdi ki mənlə. Deməli, ailə daxili söhbətlərdən tutmuş ictimai-siyasi söhbətlərə qədər mənimlə bir ata-bala kimi sanki ürəyini açırdı mənə. Hər şeydən söhbət edirdi. Mən ürəyimdə fikirləşirdim ki, bu insan gör nə qədər səmimi, nə qədər bu insan incə qəlblidir ki, adi bir kənd qızı ilə oturub öz dərdini bölüşür. O mənim bilirdi işim ağırdı. Ancaq bu işimin müqabilində o mənə o qədər səmimi yanaşırdı, diqqət göstərirdi. O məni tanıtdırırdı və yüksək, deyim ki, məclislərə, yüksək tribunalara seçməklə o mənim əməyimi qiymətləndirirdi və bununla da mənim elə bir məsuliyyətimi də artırırdı. Mən bu məsuliyyəti o qədər dərk edirdim ki, elə bir qarşıma məqsəd qoyurdum ki, sabah bundan da yaxşı mən işləməliyəm.